koronavirus pandemiyası ile yanaşı təbii fəlakətlər, münaqişələr və iqlim dəyişikliyi də daxil olmaqla digər fövqəladə hallarla üzləşdiyimizdən bəşəriyyət tarixinin ən həssas anını yaşayırıq. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus belə deyib. O, ölkələri özünü təcrid etmək istəyinə qapılmadan problemlərlə birlikdə mübarizə aparmağa çağırıb. Düzü bu qədər çox fövqəladə halın eyni vaxtda baş verdiyini heç vaxt görməmişəm. Bütün bunlar humanitar sistemi onun mütləq həddinə doğru və hətta daha da irəli sürüklüyür, deyən Ghebreyesus həmçinin bildirib ki, koronavirusun delta ştamının yayılması dünya ictimaiyyətinin COVID-19-a qarşı mübarizə üçün gördüyü tədbirləri üstələyir. Onun sözlərinə görə hər ölkədə ən çox xəstəxanaya yerləşdirilmə və ölüm halları vaksinasiya səviyyəsi az olan səhiyyə səviyyəsində tədbirlərin cüzi olduğu bölgələrdə baş verir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə dünyada 210 milyon 299 mindən çox insan koronavirusa yoluxub. 4 milyon 409 mindən çox insan koronavirustan qurban olub. Hazırda koronavirusla bağlı ən çətin vəziyyət Amerika Birləşmiş Ştatları, Hindistan və Braziliyada müşahidə edilir.